Şair Zəlimxana, Ozan Zəlimxana rəhmət eləsin. Deyirdi ki, gözəllər nazdan doğulub, çiçəklər yazdan doğulub, Zəlimxan sazdan doğulub, sarıldığım sazdır mənim. Harda olubsa olsun, sözlə, söhbətlə bərabər, saz da Zəlimxan Yağuba yoldaş olur. Qırılcım ocağın bağrından qopar, odun məhəbbəti köz dilindədir. Himcim, kiprik çalma, işarə, eyham, baxış dilindədir, göz dilindədir. Şəhliyin dilindən daş danışır, daş. Qəmin əsəridir gözümdəki yaş. Bizim dilimizdə nə var ki, qardaş, nə varsa Tanrının öz dilindədir. Şirin nəğmələri dodaqlar sevər, həzin laylaları qulaqlar sevər, qarın nağılını uşaqlar sevər, ilahi sevgilər qız dilindədir. Gözəllər danışar mələk dilində, mələklər danışar fələk dilində, yazın təravəti çiçək dilində, qışın soyuqluğu qar dilindədir. Qüdrəməz köhləni, yorulmaz atı, nağıldır, dastandır ömrü, həyatı. Ay Ziyadxan, Zəlimxan nə desə qoşma bayatı, Zəlimxan nə desə saz dilindədir, saz dilində, söz dilində, qonaqların dilində, dostların dilində, bu gözəl sənətkarların dilində Allah bu günə xeyir versin deyirik. Allah bu gənclərimizin timsalında bütün ailə quran övlatlarımızı xoşbaxtı olanların xoşbaxtı.